Yeni Zelandiya televiziyasında Azərbaycan haqqında veriliş yayımlanıb. Bakıda qonaq olan proqramın aparıcısı əvvəlcə paytaxtımızın gözəlliyindən və son illərdə sürətli inkişafından bəhs edib, eyni zamanda burada müasirliklə yanaşı tarixliyin də qorunub saxlandığını vurğulayıb. Azərbaycan ailəsində qonaq olan Zelandiyalılar milli mətbəximizlə də tanış olublar. Onlara süfrəmizin şahı hesab olunan plov barədə geniş məlumat verilib. Yeni Zelandiyalı tamaşaçılar Azərbaycan mətbəxinin zənginliyi barədə məlumatlandırılıb. Sorağımız Zelandiyadan gəlir. Yeni Zelandiyadan.